evdə gözenek sıxılaşdıracağıq. Bu dəfə yumurta sarısı deyil, yumurta ağı lazım olacaq bizə. Deməli, nə edirik? Bir dənə yumurta ağını bir qaba ayırırıq. Və üzərinə kartof nişastası ekləyirik və qarışdırırıq. Kartof nişastası baxın bütün mağazalarda var. Yəni mən hardan almışam? Deyəsən rahat marketdən falan. Baxın, biraz daha quru da eləyə bilərsiniz. Belə bir kıvam. Bu həm gözenəklərinizi sıxılaşdıracaq, həm renk tonunuzu, üzünüzün rənginin tonunu açacaq. Çox gözəldir, həm də özünüzü dartacaq. Deməli, gəlin birlikdə eləyək. Və qızlar, maskanı çəkəndə mütləq aşağıdan yuxarı doğru çəkin. Ay, necə gözəl kıvamı var. Bu həm üzünüzü dartacaq, həm ondan sonra gözenəklərinizi açacaq, renk tonunuzu açacaq. Çox qəşəng bir maskadır bu. Əvvəllər tez-tez eləyirdim. İndi qızlar, effekt qoymağıma səbəb üzümdə iynə izi var da, biolar elətdirmişəm o gün mezoda, yəni vitaminlər. Ona görə göyərmə var, ona görə. İndi yuyandan sonra filtrəni çıxardacağım, yaxşı görəsiniz. Aşağıdan yuxarı.